İmişli Regional Asan Xidmət Mərkəzində Birlikdə Yaşadaq tədbiri təşkil olunub. Tədbir çərçivəsində mərkəzdə xalqıma xidmət edəcəm. Tamaşası səhnələşdirilib. Açıq hava şəraitində keçirilən tədbirdə rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Burada həmçinin könüllülər tərəfindən hazırlanmış əl işlərindən ibarət rəsim sərgisi də təşkil olunub. Tamaşada iştirak üçün öncədən elan edilmiş bilet satışından, eyni zamanda sərgidən əldə olunan gəlir yaşat fonduna iyan ediləcək. Burada bir anlam və bir məna var ki, bizim bilirsiniz ki, könüllərimizin demək olar ki, hamısı tələbədirlər və onlar heç bir yerdə əmək fəaliyyətindən məşğul olmurlar. Amma bunlar öz zamanlarını, dəyərli zamanını ayırıb həm tamaşa sənətləşdiriblər, eyni zamanda rəsmləri çəkiblər və öz əməklərindən, zəhmətlərindən satışdan əldə olunacaq qazanc, gəlir. Bu könüllülərin ilk qazancıdır, ilk gəliridir və onu da Yaşat Fonduna iyan edirlər ki, şəhid ailələrimizə və qazilərimizə dəstək olsunlar. 44 günlük şanlı qələbəmizə həsr olunan rəsimlər və əl işləridir. 50-dən çox rəsim əsərlərimiz və əl işlərimiz mövcuddur. Əsasən dahi şəxsiyyətimiz Hacı Zeynalabdin Tağıyevin xeyriyyəçi ənənələri xalqıma xidmət edəcəyəm tamaşası vasitəsilə həm gənclərimizə, həm də xalqımıza ithaf olunur. Xatırladaq ki, Yaşat Fondu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 8 dekabr 2020-ci il tarixli fərmanı ilə yaradılıb.